Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Toqquşma zamanı Ermənistan silahlı qüvvələrinin atəş nöqtələri susturularaq geri çəkilməyə məcbur edilib. Ermənistan ordusu atəşkəs razılaşmasına əməl etməyib və çirkin əməlləri davam etdirib. Big Az xəbər verir ki, bunu Müdafiə Nazirliyinin mətbuat xadiminin rəhbəri Anar Eyvazov keçirdiyi brifingdə deyib. Hazırda vəziyyət gərgin olaraq qalır. Təəssüflə bildirirəm ki, bizim də itkilərimiz var. Bu barədə ictimaiyyətə əlavə məlumat veriləcək, deyə o qeyd edib.